Tələs min onu çəkəcək. Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına, Bakı şəhərindən gəlmiş mal materiallar hesabına 220 metrə qədər məsafəni 219-luq metal borunu tamamilə dəyişdirdik. Demək olar ki, 96 yerdə təmir bərpa işləri apardıq və xəttlə rayona gələn suyun xəttini tamamilə deməli, yaranmış qəzaları ortadan qaldırdıq. Çənlər var, 25 tonluq çənlərdir. 16 kubluk bir ambardı, 50 kubluk bir ambardı. Ve bunlar vasıtasıyla rayona birinci ambardan daxil olur, paylaşıya paylaşan rayon şəbəkəsinə su daxil olur. Hal-hazırda rayonda xidmətimiz gedir. İşçilərimiz 15 gün müddətinə burada izamiyyədə olurlar. Hər 15 gündən bir dəyişirlər və rayonda hər hansı baş verə biləcək bir hadisənin vaxtında qarşısının alınması üçün. Bu da bir yaldan genel soğuk. Bu var. Aha, bu.